Ana müəllimləri MHM-dən artikul mövzusunun izahına baxırıq. Birinci testdə bizdən doğru variant istəyir. A variantımız elə doğrudur. Ona görə ki, təyin budaq cümləsidir. Təyin budaq cümləsində bilirik ki, aid olduğu isim Z artikulundan işlənir və məlumdur. Z batəm, şibot, is fresh, yağ təzədir. Hansı sənin aldığın? B variantı yanlışdır. Ona görə ki, çay soyuqdur. Hansı sənin çaşqındakı məlumdur, amma Z artikulundan işlədilməyibdir. Ona görə B yanlışdır. C variantında episof olmalıdır, pistekdədir. D variantında an engineer olmalıdır, çünki engineer sözü saytla başlayır. E variantında isə an apple olmalı idi. İkinci testə baxırıq. Bizdən yenə doğru variant istəyir. A variantı yanlışdır. Dəqiq yaş var. 5 yaş dəqiqdir. Ona görə at the age of olmalıdır. Amma at an early age, yəni erkən yaşlarda an artikulundan işlədilərdi. B variantında isə ifadədir. In the direction olmalıdır. Bizim evin istiqamətində. C variantında isə nəqliyyat vasitəsi olduğu üçün tram. Ona görə də by tram olmalıdır. Artikul olmalı deyil. D variantında isə cinayətkar törətdiyi üçün kuzenim həbsxanadadır və həbsxana öz funksiyasını yerinə yetirir. Həbsxana nə üçündür? Həbs məhbusları üçündür və ona görə də burada deməli artikl işlədilməli deyildir. Ancaq həbsxanaya kimizə görməyə gedirsənsə və yaxud da başqa bir məqsəd olsun, məhbusların burada yatmaq üçündən başqa hansısa bir mənada işlətir, o zaman Z artikulu işlədə bilərdik. E variantında isə elə çəpə doğrudur, çünki demişik ki, qarşısında təyin edici gələrsə, o isimlərdən ki, artikulla işlədilir, sayılmasa da. Üçüncü testə baxırıq, doğru variant istəyir bizdən, yox, daha doğrusu yanlış variant istəyir bizdən, yanlış variant da elə C variantı da United States olmalıdır, çünki U hərfi ilə summit ilə başladığına görə E artikulla işlətməliyik. Dörddə isə bizdən yenə doğru variant istəyir. Onun çiynində tük gördüm. Burada A variantı doğrudur. Tük mənasında demişik ki, sayılar, hey sözü. Sonra baxaq B variantında dinə sözünün qarşısında təyin edici gəlmədiyinə görə artikullar işlədilməz. B variantın B-də işlədilməz. C variantında yaradıcılıq ümumiyyətlə dəyərli keyfiyyətdir deyiriksə, ümumiyyətdən danışanda artıq qarşısında təyin edici gəlməz. D variantında isə friend sözü dil sözü ilə language sözü ilə işlədilsə qarşısında artikl gələ bilər. İşlədilməsə Fransız dili tək başına işlədilərsə artikulla işlədilməz. D yanlışdır. E variantında isə oyun adları ilə biz demişik ki, playing sözü oyun adları ilə işlədilərsə Z artikulu ilə işlədilməz. Amma musiqi aləti çalmaq mənasında Z artikulu ilə işlədilər. 5-ci testə baxırıq. Burada doğru variant istəyir bizdən. Bacım riyaziyyatdan həmişə yaxşı olub. Ümumi mənadan danışır. Ona görə də Z artikulu ilə işlədə bilmərik. B variantına baxırıq. Burada deyir ki, temperatur dərəcələrlə ölçülür və biz burada artikulsuz işlətmişik, doğrudur. B variantı ümumiyyətdən danışırıq. Sonra C variantında pul sözü sayılmır, sayılmırsa artikulsuz işlədilməlidir. Həm də burada Z artikulu, yəni E artikulu olmalı deyil, Z artikulu da ona görə olmaz ki, ümumi danışır. Yəni, dünya bunun ətrafında fırlanır. Ümumi mənə olduğuna görə Z artikulu ilə işlədə bilmərik. D-yə baxırıq. D-də isə yenə vulkanlardan danışır. Ümumi mənədə olduğuna görə yenə biz ümumi mənədə demişik ki, Z artikulu ilə işlədə bilmərik. E variantında isə bu adda olan istənilən güldən danışır. Bu adda olan istənilən güldən əgər söhbət gedərsə, burada a flower olmalı idi. Doğru cavabımız olub 5-də də B variantı. 6-cı testə baxırıq. 6-cı testdə bizdən doğru variant istəyir. Doktor sözü təkdədir. Ona görə E artikulla olmalıdır. B variantında isim bread and water sayılmır. Artikulsuz işlənibdir. Doğrudur. C variantında isə valente sözü könüllü deməli insan anlayışı bildirdiyinə görə E artikulla olmalıdır. D variantında an umbrella sayılan dəksim olduğuna görə artikulla işlədilməlidir. E variantında isə brownlar ümumi bir ailəni bildirdiyinə görə Z artikulla işlədilməlidir. Z brownlar.
Yedinci testə baxırıq, yenə doğru variant istəyir bizdən. Above of olmalıdır, slice of olmalıdır. Sonra want the whole olmalıdır. İkinci tərəfdə də the whole olmalıdır. Çünki demişik ki, whole təqsim işlədəndə the artıqla işlədilir. Sayılan təqsimlə. İkinci, deməli, axırıncılarda isə yenə nə olmalıdır? Above and slice. Yəni burada nədir? Bir kasa bir qutu bəs edər deyir, bir kəsə bir dilim bəs edər deyirsə, burada artıq e artıqlı işlətməliyik tərcümə ilə. 8-ci testə baxırıq. 8-də yenə doğru variant istəyir bizdən. Paper deməli işlətməliyik, ümumi söhbət gedir. Amma ikinci tərəfdə paper sözünün yəni qeyri-müəyyəndir, məlum deyil biz. Ona görə PP sözünün birinci səhifə adı çəkilirsə ismin artıqla işlətmişik. İkinci tərəfdə isə ikinci səhifə adı çəkilirsə artıq biz burada Z PP deməliyik. Yenə article sözü də yəni article birinci dəfə adı çəkilir. İkinci dəfə adı çəkiləndə isə the article deməliyik. Yəni take a break isə sabit ifadədir. Ona görə də doğru cavabımız olur burada D variantı. 9-cu testə baxırıq. Incorrect variant istəyir bizdən. Burada yenə did you get visa you applied for? Deyir ki, siz müraciət etdiyiniz vizanı aldınız. Hansı vizanı müraciət etdiyiniz vizanı? Yenə təyin budaq cümləsi olduğuna görə, sadəcə olaraq ixtisar olduğuna görə orada da üç söz mübtədə ilə başlayanda demişik ki, ixtisar ola bilər və ona görə də biz burada nə işlətmiş, yəni ki, the article-ın işlətməli idi. İsimin qarşısında the article olmalı idi. Çünki məlumdur, sizin müraciət etdiyiniz vizadan söhbət gedir. 10-cu testə baxırıq. Incorrect variant istəyir. Bizdən incorrect variantımız isə Y variantıdır. Deyir ki, aya ilk ayaq basan kişinin adını unutdum. Hansı kişi ilk ayaq basan kişi məlumdur və the first deməli işlədilməli idi. Sıra səhifədə demiş ki, artıqla işlədilər. 11-ci testə baxırıq. Doğru variant istəyir bizdən. Baxa, ice cream cone. Hə, burada dondurmanın qabından söhbət gedir. Bu dondurma vaflisi, vaflin içinə qoyurlar ki, belə nə deyirlər ona? Hədə dondurmaları içinə qoyulan qabdan söhbət gedir. Dondurma, vaflili dondurmalardan söhbət gedir. Və həmin qab deyir ki, birinci səhifə adı çəkildiyinə görə sayılan isim olduğuna görə e artıqla işlədi. İkinci dəfə adı çəkiləndən sonra con sözünü onu z artıqla işlədirir. Artıq bizə ikinci dəfə məlum olur. Deyirsən böyük bir marafonu sən böyük bir nədir, marojna vaflisini şəhər mərkəzindən əldə edə bilərsən. 5 saniyə içərisində onu deyir bitirsən, yesən, bitirsən. Yeni birini də verəcəklər. Birini də verəcəklər. 12-ci testə baxırıq. 12-ci testdə burada deyir ki, doktor Front icra elədi gəliz bir əməliyyatı. Burada deməli ümumiyyətlə bir əməliyyatdan söhbət getdiyinə görə E artıqla işlədirik. Qarşısında da təyin edici gəlibdir. Amma ikinci dəfə artıq deyir ki, o dedi ki, xəstə yavaş-yavaş sağalır. Həmin xəstədən söhbət gedir. Yəni, əməliyyat etdiyi xəstə artıq bizə məlumdur. Ona görə də biz burada Z artıqlını ikinci dəfə işlətməliyik. Yəni, 12-də Y variantı doğrudur. 13-cü testə baxırıq. Doğru variant istəyir bizdən. Deyir ki, bizim təşkilatın yeganə məqsədi, tək məqsədi. Ona görə də tək məqsəd, yeganə məqsəd məlum olduğuna görə Z solu olmalıdır. Və ikinci tərəfdə bilirik ki, isimləşmiş sifətlər həmişə Z artıqlına işlədir. 13-də ona görə doğru cavabımız olur S variantı. 14-cü testə baxırıq. Bizdən deməli nə istəyir? Doğru variant istəyir. Baxaq, deməli deyir ki, sabahçı test imtahanının mövzusu bizə məlumdur. Osmosis sabahçı test imtahanının mövzusudur. Və mövzu bizə məlum olduğuna görə biz bunu Z artıqlından işlədirik. Və sabahçı test imtahanı üçün deməli yenə bizə məlumdur. Hansı test imtahanından söhbət gedir? Sabahçı test imtahanı ilə söhbət getdiyinə görə bu da məlumdur bizə. Yəni, həm mövzu məlumdur,
Həm də imtahanın vaxtı məlumdur. Yəni sabahçı test imtahanından da söhbət gedirsə, mövzusundan, sabahçı test imtahanının mövzusu, yəni həm mövzunun özü məlumdur, həm də sabahçı test imtahanı sözü də bizə məlumdur. Hansı test imtahanı, sabahçı test imtahanı. Biz bilirik ki, sabah hansı test imtahanı olacaq. Ona görə hər iki tərəfdə Z artikli işlədirik. 15-ci testdə baxırıq, deyir ki, also study the notes you took at the lecture that the Dr. Crook gave yesterday. Burada isə deyir ki, qeydləri oxu. Hansı qeydləri? Dr. Crook'un mühazirədə dünən verdiyi qeydləri. Z artikulundan işlətməli, çünki müəyyəndir. Hər ikisi bizə məlumdur. Notlar da məlumdur. Kimin verdiyi də məlumdur. Və B variantı doğrudur. 16-cı testdə baxırıq, incorrect variant istəyir bizdən. Burada isə Y variantı, to assemble a completed machine, unit go, instruction. Doğru cavabımız olur Y variantı, çünki isimin qarşısında artikl işlədilməli idi, sayılan tək isimin qarşısında. 17-ci testdə baxırıq, bizdən doğru variant istəyir, A variantına baxaq. Deməli, bir mənə Z, aha, deyir ki, please give me the dog cook. Biz məlum deyil də sadəcə olaraq kimdənsə və yaxud da mağazadan istəyiriksə, bu zaman the dog işlədə bilmərik. Yəni, naməlum olduğuna görə məlum deyil. Burada məlumluq heç bir şey yoxdur. İstənilən bir şeydən söhbət gedir. Ona görə də biz burada Z artikulu işlədə bilmərik ki, Z olmaz. B variantında isə an hour and a half bir yerdə işlədilər. And ilə bağlanırsa, hər iki tərəfində artikul olmalıdır. C variantında isə a European doğrudur. Samitlə başlayan samitlə başlayır. Söz ona görə də E artikulundan işlədilməlidir. D variantında isə a ball birinci dəfə adı çəkilir, ikinci dəfə adı çəkilirsə Z ball olmalıdır, həm də təyin budaq cümləsidir. Y variantında isə article is a part of speech olmalı idi. Part sözü təkdə olduğuna görə artikuldan işlədilməli idi. Doğru cavabımız olur burada, deməli, nə oldu? C variantı. 18-ci testə baxaq. Deməli, burada nədir? Deyir ki, Sara aldı, dünən kitab gətirdi, aldı. O, birinci oxudu iki səhifəsini. Aha, sonra deyir ki, o qərara gəldi ki, qaytarsın həmin kitabı. Ona görə ki, o darıxdırıcı idi. Deməli, biz burada qeyri-müəyyən bir kitab alıb. Qeyri-müəyyən bir kitab alıb, ona görə də E artikulla işlədirik. Və deyir ki, ilk öncə birinci, the first sıra sayı olduğuna görə artikuldan işlətməli. Deməli, bir də A, iki də Z. Yəni, bir də E artikulu, iki də Z. Üçdə isə həmin kitabı, ona görə qaytarda istəyir həmin kitabı. Həmin kitabı artıq ikinci dəfə adı çəkildiyinə görə Z artikulundan işlədilər. Doğru cavabımız olur 18-də C variantı. 19-cu testə baxırıq. An unearned sayt ilə başladığına görə an artikli işlədirim. Deyir ki, birinci gün silahsız bir o kişi oğurladı $100 bankdan. Deməli, ikinci tərəfdə bizə qeyri-müəyyən bir kişi bankdan, bank məlumdur, amma kişi məlum deyil pulu kimin uğurladığı. Ona görə bank sözünü biz Z artikulundan işlədirik, amma uğurunu isə N artikulundan işlədirik, naməlum olduğuna görə. Sonra amma üçüncü tərəfdə isə boşluqda deyir ki, hələ də uğuru tapılmayıb. Həmin uğurunu ikinci dəfə vurğuladığına görə Z artikulundan işlədirik. 19-da doğru cavabımız olur. D variantı. 20-ci testdə baxaq, burada doğru variant seçməliyik. Deyir ki, ümumiyyətlə bilirik ki, zəri-zəra cümləndə Z artikli yox, E artikli işlədilməlidir. Və burada isim olduğuna görə artikli işlədilməlidir. Və sayılan isim olduğuna görə
Preposition olmalıdır. Boşluq buraxa bilmərik, Z artıqlı yaza bilmərik. B, S, I arasında qalırıq. Vakansiyadan danışır ki, öz komandasında bir vakansiya var. Və ikinci dəfə artıq həmin iş, ikinci dəfə artıq həmin işi vurğulayarkən bizə məlum olur. Biz ora Z artıqlı işlədirik. Doğru cavabımız olur B variantı. 21-ci testə baxırıq. Incorrect variant istəyir. Deməli, incorrect variantımız da C variantıdır. Çünki burada from an Italian restaurant. Restoran sözü sayıldığına görə artıqlanan işlədilməli deyir. 22-ci testə baxırıq. Yenə incorrect variant istəyir bizdən. Sonra burada isə deməli, CEO sözü Z artıqlanan işlədilməlidir. Ona görə çünki məlumdur və Z artıqlanan işlədilməli idi. Doğru cavabımız burada nə olur? Y variantı doğrudur. Yəni şirkətlərdə olur bu CEO. Artıq bunlar bizə məlum olur. Yəni hər şirkətdə bir dənə olur. Ona görə də bunu biz Z artıqlanan işlətməliyik. 23-cü testə baxırıq. Burada doğru yanlış variant istəyir bizdən. Yanlış variantda nə deyə bilərəm? Hə, burada how can I go to the next police station? Burada isə the next olmalıdır. Çünki deyir mən növbəti polis stansiyasına necə gedə bilərəm? Doğru cavabımı, yəni yanlış istəyir, yanlış da olur D variantı. 24-cü testə baxırıq. 24-də yanlış variant istəyir bizdən. Baxaq. Yanlış cavabımız da D variantıdır. Deyir ki, deməli, deyir bütün həftə boyu günəş işığı gördüyümüz yalnız bu gündür. Yəni bu gün artıq vurguladığı üçün, məlum olduğu üçün the only day işlətməli idik. 25-ci testə baxırıq, yenə yanlış variant istəyir bizdən. Yanlış variantımız da Y variantındır. Mountains, silsilə dağlar şəklində Z artıqlanan işlədilərdi. 26-cı testə baxırıq, incorrect variant istəyir bizdən. Netherlands istisna isimlərə daxil idi ki, o Z artıqlanan işlədilməli idi. 27-ci testə baxırıq. With the Sims olmalı idi. Bizdən doğrunu istəyir. Demiş ki, ümumi aləmi bildirərsə, bu cəmlənərsə, soyadlar Z artıqla işlənər. B variantında isə istisna isimlərə, Zimbabwe istisnalara daxil olmadığına görə Z artıqla işlənə bilməz. The French deyə bilmərik. Çünki burada Z artıq language sözünə işlədilməyibdirsə yanlışdır. D variantında isə A new language olmalıdır. Language sözü təkdədir. İsimlər artıq olmalıdır. Y variantı isə doğrudur. Lunch is my favorite meal. 28-ci testə baxırıq. Burada deməli insan adlarının qarşısında article olmaz. A yanlışdır. Dallas articlesız işlənir. Salı mən isimlərə deməli aiddir. Articlesız olmalıdır. Daha doğrusu articlesız işlədilməlidir Dallas. C variantında engine sözü sahilmen isimlere aittir. Ona göre article'sız işlədilibdir. Doğrudur. Sonra D variantında isə deməli elm adı sayılmır və elm fən adları demişik article'sız işlədilər. O tibb oxuyacaq. Ona göre Z article işlədilməyinə ehtiyacı yox idi. Y variantında isə Z Sims deyirsə S sonra apostrof olmalı idi. Doğru cavabımız olur. Burada C variantı. 29-cu testə baxırıq. Bizdən doğru variant istəyir. Deməli in eşi ne deməli birinci hissədə Asya sözündə artikl ola bilməz. B variantında isə materik yəni A variantında materik qitə adlarının qarşısında artikl ola bilməz. Sonra B variantında isə deyir ki, milk is often added to the tea in England. Ha, İngilislər tez-tez çaya süd dökürlər. Yəni burada bizə süd məlum deyil, artikl
Baxaq, C variantında yanlışlıq yoxdur, sifətin üstünlük dərəcəsində Z işlədilib, doğrudur. D variantında ada, silsilə ada olsaydı burada artikl işlədilərdi, ona görə D yanlışdır. Y variantında isə in the center of London, Londonun mərkəzində Z artiklından işlədilməli idi. Doğrucağımız olur C variantı. 30-cu testə baxırıq. Burada isə bizdən yanlış variant istəyir. Yanlış variantımız da C variantındır. Half an hour olmalı idi. Yarım saat an artıqla işlədilir. 31-ci testə baxırıq. Burada the president of the Vatican. Vatikan ümumiyyətlə istisnalara daxil olduğuna görə Z artıqla işlədilməlidir. Vatikanın prezidenti də məlum olduğuna görə artıq biz demişik ki, prezident sözü məlum olarsa Z artıqla işlədilir. Yəni C artıqla işlədilə bilər. Amma ki məlum olmazsa bu zaman biz E artıqla işlədirik. Və burada da bizə məlumdur, ona görə C artıqla işlədirik. İkinci hissədə isə Avstraliya materik qitə bildirdiyinə görə artıqsız işlədilməlidir. Next week-də zaman anlayışı olduğuna görə artıqsız işlədilməlidir. Deməli, doğru cavabımız olur 31-də B variantı. 32-yə baxaq. Burada tenis bilirik ki, oynadıdır artıqsız olar. TV-yə baxmaq artıqsız olar. Baxmaq mənasında deməli, burada iki boşluq. Demişik ki, TV-yə baxmaq, əgər baxmaq mənasındadırsa artikl, əşya mənasında TV-nin üzərində nəsə var və yaxud da TV-nin qarşısından keçdim, oturdum. Bunlar artikl-la işlədilər, amma baxmaq mənasında artikl-sız olar. Ona görə iki boşluq qoymalıyıq və game sözü də sayıldığına görə e-artikl-la işlədilməlidir. Doğru cavabımız olur D variantı. 33-cü testə baxırıq. Burada deyir ki, maşını cüzdün. Hə, deyirsən hansı maşını cüzdün? Deyir ki, qırmızı. Burada isə deməli, baxaq, doğrunu istəyir bizdən Ziradvan. Aha, məlumdur. Artıq burada bizə naməlum olan heç nə yoxdur. Maşın məlumdur. Hansı maşın? Qırmızı maşın. B variantında isə a good job olmalıdır. Job sayılır. C-də an engineer olardı. D-də diamond deməli necklace sayılır, ona görə burada e artıqlı işlədilərdi, e diamond olardı isim sayıldığına görə. Y variantında isə MA olduğuna görə M-la yazılmağına baxmayaraq biz tələffüzü deyirik MA, ona görə də an artıqlıla işlədilməli idi, E yox. Doğru cavabımız oldu 33-də A variantı. 34-cü testə baxırıq. Burada correct variant istəyir yenə bizdən. A dinner late. A-da da B-də də qarşısında təsvir edici təyin yoxdur. Ona görə də E artıqla işlədə bilmərik dinner sözünü. C variantına baxırıq. Burada ya a lot of olardı ya da lots of olardı. Lot of isimlər işlədilmir. C yanlışdır. D variantında isə bağçadakı güllərdən söhbətdir. Ona görə də Z-də feathers Z artikulundan işlədilibdir. Z are in flower doğrudur. Burada yanlışlıq yoxdur. D variantı doğrudur. Sonra London is on the river. Çaylar da demişik ki, Z artikulundan işlədilməlidir. Y ona görə yanlışdır. 35-ci testə baxırıq. Burada isə sifətin üstünlük dərəcəsi verilibdir. Z artıqla işlədilmək. It is the most expensive olmalı idi. B variantında isə sıra dağlar, Himalay sıra dağlardır. Ona görə artıqla işlədilib, doğrudur. Mount Everest artıqla işlədilibdir, doğrudur. C variantında isə smoke tüsü sayılmır. Ona görə artıqla işlədilməli deyildi. Yanlışdır. B doğrudur, C yanlışdır. D variantında isə in God olmalıdır. Artıqla işlədilməlidir. Y variantında isə musiqi sayılmır. Sayılmadığına görə artıqla işlədilməz. 36-da bizdən yanlış variant istəyir. Yanlış variant da Y variantıdır. Çünki burada film sözü sayıldığına görə E artıqla işlədilməli idi. 37-ci testə baxırıq. Burada isə A variantı yanlışdır. Deməli, burada isimin qarşısında The Post Office olmalı idi. Artıqla olmalı idi. Sonra baxaq. B
B variantında isə is the largest in the world, doğrudur sifətinin üstünlüyü və dünya sözündə qarşısında artıq işlədilibdir, B doğrudur. C variantında isə radio dinləmək demişik ki, artıqından işlədilər. C, the radio olmalı idi. D variantında isə Amerika, Cənubi Amerika və the ants olmalı idi. Artıqından işlədilməli idi. Sonra E variantında isə doctor olmalı idi. Bu da sabitdir. An apple a day keeps a doctor away. Doğru cavabımız oldu burada B variantı 37'den. Sonra baxaq. 38-ci testə baxaq. Burada deyir ki, deyir ki, bu əksər problemlər bu günlərdə cinayətlə bir problemlər var. Cinayətlə bu gün böyük bir problem var. Aha, burdan qeyri-müəyyən cinayətdən söhbət getdi və cinayət sözü sayıldığına görə biz E artıqlından işlətməliyik. B variantında isə Fransa ölkə artıqlsız işlədilər. C variantında isə Edor artıqlından işlədilər. D variantında isə kilsə öz funksiyasını yerinə yetirdiyinə görə, yəni ki, burada nə deyir? Hər həftə kilsəyə dua etmək üçün gedilir. Yəni, kilsə dua etmək üçün yer olduğu üçün öz funksiyasının yerinə gedir. Buna görə artıqlsız işlədilməlidir. Amma desək ki, kilsəni nəyisə üçün kilsəyə gedirsənsə, təmin üçün gedirsənsə, təmizlik üçün gedirsənsə, bu zaman artıqlan işlədilir. Amma burada kilsəyə dua etmək üçün gedirsənsə, artıqlı işlədilməz. Y variantında isə, baxaq, Y variantında, aha, burada isə yanlışlık yoxdur. They crashed, they had, burst tire. Y variantı doğrudur. Təkərləri partladıqları üçün qəzaya uğradılar. Burada artıq baş verən hadisəni təsvir olunur. Olma səbəbi də məlumdur. Sonra deməli 39-cu testə baxırıq. Burada bizdən doğru variant istəyir. Deyir ki, çıxanda işıqları söndürsəm etiraz etməzsən ki, yəni bu işığı söndürmək bizdən məlumdur. Çünki görünür eyni otaqdadırlar və məlum işıqdan söhbət gedir. A variantı doğrudur. Sonra partisi elə səsli küylü idi ki, o xahiş etdi ki, musiqini aşağı etsinlər. Məlum musiqidən söhbət getdiyi üçün burada parti də məlumdur, musiqi də məlum olmalıdır. Ona görə the music olmalı idi. Deməli, iki dənə a yazıblar. Yəni, ikinci cümlə yanlışdır. Sonra they live in lovely flat. Burada isə flat sayıldığına görə ay artıqla işlədilməli idi. C variantında isə the fifth olmalı idi. D variantında isə equate 15 dəqiqə. Equate işlədilməli idi. Doğru cavabımız olur burada A variantı. 40-cı testə baxırıq. 40-da bizdən doğru variant istəyir. Daha doğrusu yanlış variant istəyir. Yanlış variant da burada təyin budaq cümləsi olduğuna görə the books olmalıdır. Could you take the books? Götürə bilərsən. Kitabı hansı? Sualı verdiyimizə görə təyin budaq cümləsində demişik ki, ismin qarşısında the artıqlı işlədilir. 41-ci testə baxırıq. Burada yenə deməli yanlış variant istəyir. Yanlış variantımız isə burada D variantıdır. Deyir ki, o mənim ona verdiyim kostku geyinir. Yenə burada təyin budaq cümləsi olduğunu hansını ki ona mən vermişəm. Z artıqlı işlədilməlidir. Məlumdur və təyin budaq cümləsi olduğuna görə də Z artıqlına işlədilməlidir. 42-ci testə baxırıq. Bizdən doğru variant istəyir. Doğru variantımız da burada A variantıdır. A variantında yanlışlıq yoxdur. B variantında in the world olmalıdır. C variantında ABŞ-ın prezidentindən söhbət getdiyinə görə burada
The President olmalıdır, məlumdur. Sonra D variantında isə she is studying Italian at the university. O deyir, İtalyan dilini öyrənir. Öyrəndiyi dil məlum olduğuna görə Z artikulundan işlədilməlidir. Y variantı da deməli bizdən nə istəyirdi? Doğru variant istəyirdi. Doğru variantımız da olur 42-də A variantı. Sonra deməli 43-cü testə baxırıq. 43-də incorrect variant istəyir bizdən. N X R X N X R hə, doğrunu yox deyirəm axı doğrudur. Hə bizdən incorrect istəyir. A doğrudur. B də doğrudur. N honest olardı. C variantı yanlışdır. 44-cü testə baxırıq. 44-də bizdən E Ural A doğrudur. Doğrunu istəyir. Deməli, Euphemism olardı. E olardı. B-də, C-də Evan D olardı. D-də European olardı. Y-də an potency olardı. 45-ə baxırıq. Yəni 44-də A doğru oldu. 45-ə baxırıq. 45-də Zeri, zira, zevo, zevö bunların Z artikulundan olmaz. Yəni artikulundan işlədilər əgər isim saylandırsa 45-də A yanlışdır. B variantında isə saylmayan isim işlədilibdir və artikulsuz doğrudur. C variantında isə Almanya artikulsuz işlədilməlidir Germany. D variantında isə Nobel mükafatlar Z ilə işlənər, çünki məlumdur. Y variantında isə ştatlar Z ilə işlənər, in the states. 46-cı testə baxırıq, deməli 45-də doğru variantımız oldu B. 46-ya baxırıq, 46-da incorrect variant istəyir, o da baxaq. Deməli, D variantı, Mazda Teresa Vozeriman Katolik Nan. Ana Tereza Katolik Şilsəsi rəhbəsi idim. Doğru cavabımız olur. Burada D variantı. Yəni bizdən yanlışı istəyir. İsim tərkdə olduğuna görə E artikulu ilə işlədilməli idi. E roman olmalı idi. Doğru cavabımız olur D. Yəni yanlış istəyir. Yanlış da D variantıdır. 47-yə baxırıq. Bizdən nə istəyir? Deməli deyir ki təklif etdir ki misiyalarından çəkdə aha xeyriyyə misiyalarından söhbət gedir xeyriyyə misiyaları burada məlum olduğuna görə hər hansı xeyriyyədən yox ümumiyyətlə xeyriyyə misionerlərindən söhbət getdiyinə görə biz burada Z artikulundan işlədilməliyik. An order of olmalıdır. Bir də she is the founder. Doğru cavabımız olur 47-də A variantı. 48-də doğru variant istəyir bizdən. An apple olardı. A yanlışdır. B də move sayılan isimdir. E move olmalı idi. C də sifətin üstünlüyüdür. Doğrudur. D də burada deməli mi? Your deməli, hə, burada yəlikdən sonra artikl olmaz, ona görə yanlışdır. Y variantında isə dalğı sayılan simdir, insan anlayışı bildirir. E artiklar işlədilməli. İdi 49-cu testə baxırıq. Burada deməli, istisnalara daxil deyil deyəm. Kalkuta ona görə Z artiklar işlədilməz. B variantında isə yanlışdır, yoxdur, doğrudur. O deyir ki, qabları yuyarkən stakan sındı. Burada stakan mənasında glass sayılır. E artikulundan işlədilməlidir. D variantında da can you tell me how to get to the bank from here? Məlum bankdan söhbət getdiyinə görə Z artikulundan işlədilməlidir. Y variantında isə umbrella sayıldığı üçün an artikulundan olmalı idim. 50-ci testə baxırıq. Correct variant istəyir bizdən. Second artikulundan işlədilməlidir. Sıra sayı second olmalıdır. B variantında earring
earing artıq saitlə başladığına görə an article olmalı idi. C variantında an umbrella olmalı idi. D variantında European doğrudur. E variantında an ave olmalı idi. Doğru cavabımız oldu D variantı.